Salam dostlar, bugün sizə it is adjective Z quruluşunu təqdim edirəm. Bu quruluş subjektivin işlənməsi üçün sifətin vaciblik, zərurət və ya təcili durum bildirməsinin vacibliyini göstərir. Subjektiv yaradan əsas sifətlər vital, essential, important, necessary, imperative və s. Bunlar özlərindən sonra BR infinitiv tələb edirlər. Yəni tozsuz məstər, nümunəni görürsünüz, şəxsə görə, zamana görə dəyişmə yoxdur. İstisna. Nə zaman dəyişmələr olar? Ehtimal və həqiqət bildirən sifətlər subjektivdə işlənmirlər. Əgər sifət zərurət deyil, sadəcə bir ehtimalı və ya faktı göstərirsə, normal, indiki və ya keçmiş zaman, gələcək zamanda işlənə bilər. Nümunələri görürsünüz. It is likely, unlikely that he will come. It is true, obvious, clear that she works hard. British English'də BR infinitiv əvəzinə should verbdən istifadə edilir. Nümunəni görürsünüz. Məstər tərkibi BR infinitiv əvəzinə to infinitivdə gələ bilər. Əgər zət bağlayıcısı yoxdursa, cümlə subjektiv olmur, adi to verb quruluşuna keçir. Nümunədə bunu görürsünüz. Subjektiv forması və klassik müqayisə edin. Diqqətinizə görə sağ olun. Nə sualınız olsa yönəldin.